Adamlar Neşriyatı, 2. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 78, sual 4. Bu sualımız ardıcılık bölmesine aittir. Bize bir təsvir verilmiştir. Bu təsvirin her bir küncündə isə müəyyən ədədlərin göstərildiyini görürük. Biz bu tip misallarda həm sualdan sonraki ədəddən başlayaraq ədədlərimizə normal ardıcılıqda baxa bilərik, həm də hər bir ədədə onun qarşısındakı ədədlə bir uyğunluq kimi baxa bilərik. Məsələn, 15 və 9, 6 və 12, 8 və 14, nəhayət sual və 13 kimi. Burada edəcəyimiz iş ondan ibarətdir ki, gördüyümüz kimi, aşağıdan baxsaq 9-dan başlayaraq sol tərəfə doğru gedən ədədlər azalan istiqamətdədir. Yəni, bir rəqəmli ədəddir. Amma 15-dən başlayaraq sağa doğru, yəni bu istiqamətdə baxdıqda çoxalan istiqamətdir. Yəni, iki rəqəmli ədədlərdir. Biz əgər 9-dan başlasaq, 9-un üzərinə 6 gəlsək, onun qarşılığı olan 15-i alarıq. Daha sonra 6 ədədi gəlir. 6-nın üzərinə 6 gəlsək, 12 ədədini alarıq. 8-in üzərinə 6 gəlsək, qarşılığı olan 14 ədədini alarıq. Gördüyümüz kimi, hər bir ədədin qarşılığını əldə etdik. Deməli, sualın üzərinə biz 6 gəlib 13-ü almalıyıq. Burada cəm 13-dür. Məlum toplanan 6-dır. Çünki ədədin üzərinə 6 gəlmək lazımdır. 13 çıx 6 əmərini yerinə yetirib məhcul toplananımızı, sualımızı tapaq. 13-dən 6 çıxsaq 7 əldə edərik. Deməli, sual 7-yə bərabərdir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.